Yani dedim ben ona. Üçünde de demişim yani. Resmi yolunu elemedim de çaresizliğin buradayım. Kömek istirem. Bu gördüğüm bu vagon içinde yaşayıram. Beş bananı zorumla burada saxlayıp büyüdürəm. Uşaqlarımı oxutmamışam, oxumurlar heç birisi. Yani imkansızlığını koymamışam uşaqlarımı məktəbə. Elə vaxtlarımız olur, soyuqdan marozda körpə balalarına gedib dəmin yığıram ki, nədir ki, gündəlik çörək pulumuz olsun. Bundan əlavə məhkəmələrdə iddia qaldırdıqdan sonra atalıq müəyyən edilmək üçün DNT testi keçirilməlidir və buna dair məhkəmə ekspertizalarının qiyməti bahadır, kifayət qədər bahadır Azərbaycan standartlarında və bu ödənişi də tənha hallar məhkəmənin ilkin mərhələsində həyata keçirdə bilmirlər. Bu da onlar üçün ciddi problem yaradır. Bu atalıq faktı müəyyən edilmədikdən sonra isə ataya qarşı aliment iddiasını qaldırıb həmin işlərdə uğurlu nəticə əldə etmək olmur. Mənim üçün bu hamiləlik möcüzə idi və planlaşdırılmamışdı. Bu xəbəri eşidəndə mən həqiqətən çox xoşbəxt idim. Lakin bu xoşbəxtliyimin bitəcəyi bir məqam var idi. Bilirdim ki, seçim qarşısındayım və bu uşağı atası istəməyəcək və atasından ayrılası olacağım. Buna baxmayaraq, iki sevgi arasında seçim elədim və o seçimdə oğlum qalib gəldi. Tənha ana olmaq, əlaxüsusda nigahdan kənar uşaq doğmaq çox çətindir həqiqətən. Səni iki nəfər dəstəkləyər, 20 nəfər sənin əleyhinə danışar. İş tapanda mənə əxlaqsız təkliflər edirdilər. Eləcə də biləndə ki, mən təkəm ayrılmışam, mənim özümə dəfələr elə ətrafımda olanlar əxlaqsız təkliflər edirdilər. Tənha analar kateqoriyasından ən pis vəziyyət əlbəttə ki, ən belə qərəzli yanaşma nigahdan kənar övladı olan analaradır ki, ümumiyyətlə onlara bir xüsusi, deyərdim ki, stigmatik bir yanaşma var. Çünki onlarla bağlı əksər vaxtı həmin qadının davranışı, hər zaman mənəviyyatı və tərbiyəsi, ümumilikdə yəni bu insanın bir əxlaq statusu sual altına qoyulur ki, bu da əslində çox stereotipik yanaşmadır. Lakin bir məsələ nəzərə almaq lazımdır ki, Azərbaycan uşaq hüquqları haqqında konvensiyanın tərəfidir və həmin konvensiya ümumi formada müəyyən edir ki, uşaqların insan ləyaqətinə uyğun şəkildə böyüməsi haqqı var. Belə olduqda uşaqların böyüdülməsi nə dair məsələlərdə tənha onlara müəyyən güzəştlər nəzərdə tutula bilər, müəyyən pozitiv iqtisadi imtiyazlar verə bilər ki, onlar uşaqların insan ləyaqətinə uyğun böyüdülməsi üçün imkanları olsun.